Text 3. Lacrosse. Lacrosse is another popular sport in Canada. Lacrosse diğer bir meşhur idmandır Kanada'da. It is one of the oldest organized sports in America. Bu Amerika'da en qədim təşkil edilmiş idman növüdür. The Native Americans, yerli Amerikalılar yani Hindular, in northern New York State and southern Ontario, Canada invented lacrosse. Ve bu insanlar, Native Amerikanlar şimali New York ştatının şimalında ve Kanada'da, Ontario'da kəşf ediblər lacrosse. They used it to train for war. Onlar bunu məşq etmək üçün, döyüşə məşq etmək üçün, to train məşq etmək. Döyüşə məşq etmək üçün işlədiblər. They invented this game before Columbus arrived in the New York. Bunlar Kolumb New York'a gəlmədən qabaq kəşf ediblər. People play lacrosse outdoors. Outdoors çöl, həyət deməkdir. İnsanlar bunu həyətdə, çöldə oynamaq üçün çöldə oynayırlar. The field is 70 meters long. Sahəsi 70 metr uzunluğu var. At each end of the field there is a goal. Sahənin hər tərəfində gol vardır və ya qapı deyə bilərik. The goal is net. Qapı tordan ibarətdir. There are 10 players on each team. Hər komandada 10 nəfər var. Deyəsən bu futbola oxşuyur. Each player has a stick called a cross. Hər komandanın cross adlanan bir çubuğu var. The players hit a ball that 20 centimeters around and weighs 140 grams. Demək, oyuncular topu vurur 21 santimetr təxminən uzunluğunda və 140 qram olan. Uzunluq deməyə ətrafı 21 santimetr olan. They try to hit. Onlar çalışırlar vursunlar topu into the net as many times possible. Demək, onlar topu qapıya vurmağa çalışırlar ya da tora vurmağa çalışırlar. Mümkün olduğu qədər çox dəfə. Yəni qola oxşuyur, futbol oxşuyur. Lacrosse is very fast game because the players can catch and pass the ball at a high speed with their stick. Demək, lacrosse çox sürətli oyundur çünki oyuncular tuta bilirlər və ötürə bilirlər. Topu high speed, yüksək sürətlə with their sticks, çubuqları ilə. At one time, lacrosse was national summer sport in Canada. Bir zamanlar lacrosse Kanada'da yay oyunu idi, milli yay oyunu idi. It is also popular in Britain and Australia. Bu həm də məşhurdur Britaniya və Avstraliyada. Birinci və ikinci tapşırığı sizə buraxıram. Üçüncü tapşırığa baxaq. Burada eyni mənalı sözləri istəyir sizdən. Over, finish ola bilər. Over bitmək və üzərində də ola bilər. Over, finished. Okay. Battle, döyüş, fight ola bilər. Harada da fight. Okay. Battle. Dozen 12 dənə çoxlu ola bilər və ya 12 yazıblar. Bəzən dozen sözünü həm 12 mənada, həm də çoxlu mənasında, bir neçə mənasında işlədirlər. Testləri sizin eləməyiniz üçün buraxıram. İndi açıq suallara. Who invented lacrosse? Lacrosse demək kim kəşf edib? Lacrosse, it is one of the oldest organized. The Native Americans, baxın bunlar, bu bizim cümləmiz olacaq. Doğru cavabımız. Bu bizim doğru cavabımız. Buraya yaza bilərik. Yaza bilərsiniz. Şimali Amerika'da, New York ştatının şimalındakı yerli qəbilələr və Kanada'nın Ontario'sundakı insanlar kəşf ediblər lacrosse. How is lacrosse like Thai boxing? Lacrosse Thai boxinglə necə oxşuyur? Məncə oxşamır da yaza bilərik. Bu ulduz olduğuna görə öz fikrinizi yazacaqsınız. They don't. Bunlar oxşamırlar. They are different sports. Onlar fərqli idmandırlar yazdıq. Çünki onlar heç bir məncə oxşar tərəfləri yoxdur. Üçüncü, what countries play lacrosse? Hansı ölkələr
oynayır Lacrosse'u. Bax, hansı ölkələr oynayır uşaqlar? Kanadada oynayırlar əlbəttə ki. Başqa harda oynayırlar? Burada var idi. Britain and Australia. Britaniyada və Avstraliyada oynayırlar Lacrosse'u. What countries? Evet. Canada, Britain, and Australia. Okay. How many goals are there? Orada neçə dənə gol ola bilər bu oyunda? As many as possible. As many as possible. As possible. Mümkün olduğu qədər çox, ya da yazaq there could be as many goals as possible. Orada mümkün olduğu qədər çox gol ola bilər. Yəni bir limiti yoxdur. Demişdik ki, orada istədiyi, yəni mümkün qədər çox gol vurmağa çalışırlar. How many players are on each team? There are players on each team. Hər komandada oyuncular var. Onu özünüzün yazmasını istəyirəm. Mən yazmayacağım onu. Özünüz hazırlayarsınız. What does each player have? Each player has. Hər oyuncunun əlində belə bir taxta var idi. Onun da adını yazmıram. Baxın, each player, içdən sonra tək gəlir isim və onun xəbəri də tək olur və əlindəki o əşyanı yazmayacağım. Geri dönün mətnə və oradakı sözü tapın, yazın. What do players try to do? Players try to hit the goal ola bilər, gol vurmağa çalışırlar, ola bilər. Why is lacrosse a fast game? Nəyə görə lacrosse sürətli oyundur? Baxın, orada demişdik ki, əllərindəki ilə topu sürətlə ötürə bilirlər. Ona görə də sürətli oyundur. Buradakı. Baxın, lacrosse is a fast game. Burada sadəcə because tərəfdən yazsaq yetərli olacaqdır. Sadəcə because hissəsini yazsaq. Çünki nəyə görə lacrosse sürətli oyundur? Biz deyirik lacrosse sürətli oyundur çünki, ya da ki, sadəcə birbaşa çünki deyib başlaya bilərik. Because yazaq. 8-ci cavabı, because the players can catch and pass the ball at a high speed with their stick. Çünki oyuncular tuta bilirlər və ötürə bilirlər topu əllərindəki çubuqla sürətlə, at a high speed. At a high speed. Demək, speedin qarşısında at işlənir. Bunu da kənara yazdıq. 8 dənəsini izah elədim. İkisini də özünüz yazırsınız. Bir sonraki mətnə keçək. Sumo. Sumo wrestling. Wrestling güləş demək. Sumo wrestling is a national sport in Japan. Sumo güləşi milli idmandır Yaponiyada. Every year there are 6 tournaments. Hər il 6 dənə çempionat olur orada. And millions of Japanese watch them on television. Və milyonlarca Yaponlar ona televizorda baxır. On television. Yadınızda saxlayın. On television. A tournament is a series of matches. Çempionat bir sıra oyunlardan ibarətdir. A series of matches. Sumo is almost demək olar ki, sumo demək olar ki, as old as the nation of Japan itself. Yapon xalqının özü qədər yaşlıdır, qədimdir. Stories say that there was sumo wrestling over 2000 years ago. Hekayələr deyir ki, 2000 il öncə sumo yarışı, sumo güləşi var idi. History says that there were national sumo tournaments in the 8th century. Tarix deyir ki, 8-ci əsrdə sumo çempionatı var idi. Often athletes are thin and can move very quickly. Çox vaxt atletlər, yəni idmançılar arıq olurlar və hərəkət edə bilirlər sürətlə. It's very beautiful to watch them play. Xoşdur, gözəldir onların oynamasına baxmaq. Baxın uşaqlar, burada hissi feildən sonra tüsüz məstər gəlir. Amma ing də gələ bilərdi.
playing də ola bilərdi. However, demək tüsüz hissi feillərdən sonra tüsüz məslər ya da ing verb ing gəlir. However, sumo wrestler weigh from 100 to 160 kilo. Baxmayaraq ki, weigh çəkisi olmaq deməkdir. T olsaydı weight çəki demək olacaqdı weight. Bu ismidir weight. Weigh isə çəkisi olmaq. Baxmayaraq ki, sumo güləşçilərinin 100-160 kilo çəkisi olur. One famous wrestler weighed 190 kilos. Bir dənə məşhur güləşçi 195 kilo çəkisi var idi. Sumo wrestler do not look beautiful. Sumocular, sumo güləşçiləri gözəl görsənmir. And sumo wrestling is a very slow sport. Və sumo güləşi çox yavaş idmandır. Sumo wrestler, sumo güləşçiləri start training when they are boys. Məşq eləməyə başlayırlar, onlar daha uşaq olanda deyək, belə daha yaxşı olsun. They exercise, onlar məşq edirlər to make their bodies strong. Bədənlərini güclü etmək üçün məşq edirlər. They also eat and eat. Onlar həm də çoxlu yeyirlər. They wrestle, onlar məşq edirlər ya da güləşirlər in a round ring with a sand floor. Ətrafında yerdə qum olan yumru ringdə güləşirlər. A wrestler loses the match if he leaves the ring. Əgər güləşçi ringi tərk eləsə, yəni o ərazini tərk eləsə, o uduzur oyunu. He is also the loser if any part of his body except his feet touches the floor. O həmçinin uduzan olur. Əgər any'nin uşaqlar təsdiq cümləsində işlənəndə buradakı kimi nə mənası var? İstənilən deməkdir. İstənilən bədənin istənilən hissəsi except-dan başqa, yəni ayağından başqa bədənin istənilən hissəsi yerə dəyəndə uduzur. Each wrestler, hər güləşçi tries, çalışır to push the other down on the floor or out of the ring. Çalışır itələsin o birisini yerə ya da çölə ringdən. Sometimes the wrestler steps aside when the other wrestler rushes towards him. Bəzən güləşçi step aside, kənara addım atır. Nə vaxt ki, digər güləşçi rush, tələsir ya da üstünə cumanda. Towards, ona tərəf, rush, tələsmək, cummaq. Then, daha sonra that wrestler falls down or falls out of the ring. Onda, ya da o zaman həmin yəni hücum edən güləşçi ya yerə yıxılır, ya da ringdən çölə yıxılır. Sumo is not very popular other countries. Sumo digər ölkələrdə çox məşhur deyil. But Japanese love it. Amma Yaponlar onu sevir. When young people find this traditional sport exciting. Even young people, hətta cavan insanlar da finddən soruşurlar sifət gəlində bu onlara gəlmək, onlar belə hiss edirlər. Onlar bu ənənəvi idmanı həyəcanlı gəlir onlara bu idman. Cavanlara da çox yaxşı gəlmiş. Bu birincini sizin üçün buraxıram. İkinciyə baxaq. Sumo is in a round ring. Burada yəqin ki ring olar. Sumo yumru ringdədir. Only two people box or wrestle at the same time. Sadəcə iki insan məşq eləyir ya güləşir ya da boks eləyir eyni zamanda. Boks var burada. Pardon. Box. Only two people box or exercise ola bilər. Wrestle olsa daha yaxşı olur. Güləşir. Sadəcə iki insan güləşir və ya boks eləyir eyni zamanda. Stan put his math homework aside. Demək Stan riyaziyyat ev tapşırığını kənara qoyur. He said he will do it later. O deyir ki, o bunu sonra edəcək. Everyone except Amal, hər kəs Amaldan başqa is in class today. Pardon, bu 5-ci oldu, 4-ü buraxdıq. Amaldan başqa hər kəs sinifdədir. 4-ə qayıdaq. Play basketball, lacrosse, volleyball and many other kind of sports. Okay, play cəmdir, athletes olar. Cəm bir şey. S olsaydı tək olacaqdı. Atletlər, yəni idmançılar oynayırlar basketbol, lacrosse, voleybol və s. Bunun 5 dənəsini yazdım sizin üçün, qalanlarını özünüz yazırsınız. Burada isə antonimini tapacaqlar. Deliver çatdırmaq, receive olar.
receive əldə etmək. Captive həbsdə olan, tutulmuş, azad olar bunun antonimi. Azad var. Captive. Captive tutmaq, let go, icazə vermək, getsin. Okay, straight, düz, curved. Curved əyri. Curved əyri deməkdir. Death, ölüm, life, həyat. Qalanlarını da özünüz yazarsınız. Testlərə baxmayacağım. Testləri siz yazırsınız. Açıq testlərə isə gələk baxaq. Where is sumo wrestling popular? It is popular in ölkə adını yazacaqsınız. Ya da sumo is popular in ya da belə də yaza bilərsiniz. Sumo wrestling is popular in İkisi də keçərlidir. Orada ölkə adını yazacaqsınız nöqtələrin yerinə. What is a tournament? A tournament? Tournament nədir? Championat is a series of matches. Oyunlar bir sıra oyunlardır. Is sumo an old sport? Belə sual olanda uşaqlar, əgər sual əvəzliyi olmadan sual verirsə, yes, no sualıdır. Deyəcəksiniz, yes, it is a very old sport. Bəli, bu çox qədim idmandır. How are sumo wrestlers different from other athletes? Sumo güləşçiləri digər idmançılardan nə ilə fərqlənirlər? They are very fat. Onlar çox yüngül olurlar. 4 dənəsini yazdım. İndi isə 8 ilə 9-u yazaq. Qalanlarını siz yazacaqsınız. Is sumo exciting? Burada nöqtə olduğuna görə, ulduz olduğuna görə öz fikrinizi yazacaqsınız. I think it is not. Mənə görə həyəcanlı deyil, amma siz yaza bilərsiniz. I think it is exciting. Is it good for a person to weigh 160 or 190 kilo? Demək, bir insan üçün 160-190 kilo çəkisi olmaq yaxşıdır. No, it's not good. Not, it is not good. Yox, bu yaxşı deyil. Ya da yaza bilərsiniz. It is very bad. Bu çox pisdir. Əsas hissəni yazmışlar sizin üçün 4. 6 dənə cavabı yazdım 9-undan. 3-ünü də siz yazırsınız. Keçək bir sonraki mətnə. Bu bölmədəki Tarahumara foot races. Tarahumara ayaq yarışları. Tarahumara live, the Tarahumara, yəni Tarahumara insanları live in the mountains in the states of Chihuahua in northern Mexico. Demək, Tarahumara xalqı Meksikadakı bu ştatda yaşayır. Meksikada da ştatlar var. There is an area of high mountains and deep tropical valleys. Ərazidə yüksək dağlar və dərin tropik dərələr var. It sometimes snows in the mountains in winter. Bəzən qışda qar yağır. The Tarahumara live in caves. Tarahumara xalqı mağarada yaşayır ya da taxta ya da daş evlərdə. They have small farms. Onların kiçik fermaları olur. There are not many roads. Orada çox yollar yoxdur. Other Mexican tribes, digər Meksika qəbilələri use horses or donkeys for travel. At və ya uzun qulaq işlədirlər səyahət üçün. The Tarahumara walk whenever they need to go. Tarahumara insanları piyada gedir, nə zaman istəsələr, nə zaman onların ehtiyacı olsa getməyə. They carry heavy baskets on their backs. Onlar ağır səbət daşıyırlar bellərində. Perhaps this is why Tarahumara are excellent runners. Buna görə də bəlkə Tarahumara mükəmməl, excellent runners. Onlar mükəmməl qaçıcıdırlar. They can run many kilometers without getting tired. Without getting tired, yorulmadan. Demək, onlar çox kilometr qaça bilərlər yorulmadan. And they like to organize races. Və onlar yarış təşkil etməyi xoşlayırlar. When the men race, insanlar qaçanda, they kick a wooden ball ahead. Onlar taxta topu qabağa vururlar ayaqları ilə.
of them while they run. Onlar qaçarkən. Before they start racing, they plan where and how long they will run. Onlar yarış eləmədən qabaq planlaşdırırlar haraya və nə qədər qaçacaqlarını. They might run just a few minutes. Onlar sadəcə, just burada sadəcə deməkdir. Sadəcə bir neçə dəqiqə qaça bilərlər, or they might run for several hours. Və ya bir neçə saat qaça bilərlər. Several bir neçə deməkdir və özündən sonra cəm isim gəlir. Sometimes they run in teams. Bəzən onlar komanda şəklində qaçır. Each person runs as individual. Hər şəxs, hər insan şəxs olaraq ayrı-ayrı qaçır. The women races are similar except that the women do not kick a ball. Qadın yarışları similar, bənzərdir. Except dan başqa ya da fərqli olaraq ki, qadınlar top vurmur, taxta topu vurmurlar. They throw, onlar atırlar, wooden hoop, taxta halqanı in front of them with a stick. Taxta halqanı çubuqla qabaqlarına atırlar. A hoop is a ring or circle. Hoop dairə və ya bir halqadır. The Tarahumara have other games and sports. Tarahumara'nın digər idmanları da var. They even play kind of lacrosse. Onlar hətta lacrosse kimi oyun oynayırlar. However, they are famous because they can run so fast and so far. Baxmayaraq ki, onlar məşhurdurlar, çünki onlar sürətli və uzağa qaça bilirlər. Bu doldurma testlərini yazmayacağım uşaqlar, açıq testlərə gedək birbaşa. Bu true false-u da yazmayacağım, onu da özünüz yazın. Sadəcə açıq testdə yazacağım. Where do Tarahumara live? Tarahumara xalqı harda yaşayır? Baxaq. Live in mountain, burada baxın. Burada Tarahumara sözünü də yaza bilərik. Mən amma they live yazacağım. Biraz fərqli olsun deyə yəni. Mətndən biraz fərqli olsun. They live. Onlar yaşayırlar dağlarda, Chihuahua'da və Şimali Meksikoda. What is the land like there? What is the land like there? Oradakı torpaq nəyə bənzəyir ya da necədir ondan yaşadığı yer? Bu cümlə olacaq yəqin ki, böyük bir ehtimalla. Okay. Yüksək dağlar və dərələrdən ibarətdir. İçiyə yazaq. This is ya da yazaq the land is like bənzəyir. An area is like high mountains and deep tropical valleys. Demək, ərazi yüksək dağlar və dərin tropik dərələr kimidir. Does it ever snow? Qar yağır. Yes, it snows on the mountains. Dağlarda yağır. Where do they get their food? Onlar yeməklərini harda alırlar? They have small farms. Onların kiçik fermaları var idi. Yəni ki, fermadan alırlar yeməklərini. How do they travel? They travel by walking. Gəzərək səyahət edirlər. Or by horses, or some of them have horses or donkeys. Onlar gəzərək səyahət edirlər və ya bəzilərinin atları və uzun qulaqları var. 5-ini yazdı uşaqlar. İndi isə sondan 2 dənəsini yazaq. What is a loop? Loop nədir? It is a ring or a circle. Bu ya halqadır ya da üzük şəklində biridir. Why are the Tarahumara excellent runners? Nəyə görə Tarahumara xalqı mükəmməl qaçanlardır? Because they run every day, everywhere. Çünki onlar hər yerdə və hər gün qaçırlar.
Bu mənim fikrimdir. 10-la 11-i özünüz fərqli də yaza bilərsiniz.